Nümayişi Azercell təqdim edir. Avropa çempionatının əsas seçmə mərhələsinin ikinci turunda Azərbaycan və Fransa milli komandaları qarşılaşıb. Oyun 4-2 hesabı ilə Azərbaycan millisinin xeyrinə başa çatıb. Millimizin heyətində bir ojadə dubl edib. Digər qolları isə Serjao və Vitali Borisov vurub. İlk qarşılaşma ilə müqayisədə bugün daha yaxşı oynadıq. Ümumilikdə komandamın oyunundan razı qaldım. Artıq İspaniya ilə oyuna hazırlıq barədə düşünürük. Azərbaycan millisi layiqli qələbə qazandı. Əsas problemlərimizdən biri erkən qol buraxmağımız oldu. Futbolçularımız gənc olduğundan bu seçmə mərhələnin oyunları onlar üçün yaxşı təcrübədir.